بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله وسلم وبارك على عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين. أما بعد، Allah'ın El-Cebbar və El-Mütəkəbbir ismi. Bu iki isim haqqında qısa da olsa məlumat verim. Deməli, ilk olaraq Allah'ın El-Cebbar ismi. Allah'ın El-Cebbar ismi üç mənanı əhatə edir. Yəni, Allah'ın El-Cebbar ismi üç mənaya dəlalət edir. Birinci mənası Ar-Rauf. Yəni, Allah təbarəkə və təalə qullarına qarşı rauf və rahimdir. Yəni, deyəndə ki, Allah cəbbardır. Birinci mənası cəbbar, yəni raufdur. Öz qullarına qarşı rauf və rahimdir. İkinci mənası Allah əl-cəbbardır, yəni qahhar mənası. Yəni, Allah təbarəkə və təalə cəbbardır, yəni qahhardır. Yəni, qalib gələn məğlub edilməzdir. Allah cəbbardır, qalib gələn məğlub edilməzdir. Və bu mənada olanda həmçinin əl-cəbbar, əl-azim, yəni, təazim mənasında olur. Yəni, Allah təbarəkə və təalə əzəmətlidir. Bu ikinci mənası idi. Üçüncü mənası Allah təbarəkə və təalə cəbbardır. Yəni, Allah mütləq üluv, ucalıq sahibidir. Yəni, Əl-Əliyyü mənasında. Necə bilirsiniz, Allahın isimlərindən biri də Əl-Əliyyü, uca olan, Əliyyü, uca. Yəni, Allah Əl-Cəbbardır, mütləq üluv sahibidir. Yəni, üluv, uca olana Cəbbar deyirlər ərəblər. Yəni, uca, böyük olana deyirlər cəbbar. Və Allah da barəkə və təalə də cəbbardır, mütləq üluv, ucalıq sahibidir. Yəni, Allah subhanəhu və təalə hər şeydən ucadadır, hər şeydən böyükdür. Bu, Allah da barəkə və təalənin cəbbar ismi haqqında idi. Əl-Mütəkəbbir ismi isə, Allahın Əl-Mütəkəbbir ismi iki mənanı əhatə edir. Bir, yəni Allahın Əl-Mütəkəbbir ismi iki mənanı əhatə edir. Birinci məna odur ki, Əl-Mütəkəbbir, yəni kibriyə sahibi. Əl-Mütəkəbbir iki mənanı əhatə edir. Bir, Əl-Mütəkəbbir, yəni kibriyə sahibi, yəni əzəmət sahibi. Aydındır, zul-kibriyə deyirlər. Subhanə zil-cəbəruti vəl-mələkuti vəl-kibriyəi vəl-azəmə. Yəni, Allah mütəkəbbirdir, yəni kibriyə sahibidir, yəni əzəmət, ucalıq sahibidir. İkinci mənası isə Allah təbarəkə və təalə əl-mütəkəbbirdir, yəni bütün naqisliklərdən uzaqdır. Əl-mütəkəbbir, ikinci mənası, bütün naqisliklərdən uzaq. Həmçinin başqasının ona kamilliyində şərik olmasından münəzzəhdir. Əzbərliyin, başqasının ona kamilliyində, yəni Allahın kamilliyində şərik olmasından Allah təbarəkə və təalə münəzzəhdir. Yəni, Allah mütəkəbbirdir. Və bu iki mənanın ikisi də Allah haqqında haqdır. Əl-Mütəkəbbir ismi bu iki mənanı əhatə edir. Və xülasə bu iki isminin mənası idi. Allahın Əl-Cəbbar və Əl-Mütəkəbbir isimləri. Və Allah təbarəkə və təalə də istəyirəm ki, eşidənlər və baxanlar üçün faydalı etsin. Və sallallahu və səlləmə və barək alə abdihi və rasulihi Muhammed.